Rusiya Müdafiə Nazirliyi Ukraynanın kütləvi dron hücumu ilə bağlı məlumat yayıb. Məlumatda Ukrayna silahlı qüvvələrinin Rusiya ərazisində 70 puah hücumu həyata keçirəcəkləşdirdiyi bildirilib. Qeyd olunub ki, Ukrayna puahları Moskva, Bryansk, Oryol, Kaluga, Kursk və Tula vilayətləri üzərindən səmada tutularaq məhv edilib. Moskva vaxtı ilə saat 7-dən 10-a kimi 34 puan Moskva vilayəti üzərində, 14 Bryansk üzərində, 7 Oryol və Kaluga üzərində, 6 Kursk üzərində, 2 puansə Tula vilayəti üzərində vurulub. Financial Times qəzetinin mənbələrinə istinadən yayıdığı məlumata görə, Rusiya və Ukrayna enerji infrastruktur obyektlərinə qarşılıqlı hücumların dayandırılması ilə bağlı ilkin danışıqlar aparır. Qətər isə vasitəçi qismində çıxış edir.